Bangladeşdə çox mühüm, bütün dünyanı maraqlandıran hadisə baş verdi. Daha bir avtoritar rejim xalqın mübarizəsi ilə rədd edildi. Hasina 4-cü dəfə özünü baş nazir seçdirmişdi bu ilin yanvar ayında. Mən azacıq məlumat vermək istəyirəm bu ölkə ilə bağlı. Ümumiyyətlə, bu 170 milyon insan yaşayan bir müsəlman ölkəsidir. Vaxtilə Pakistanla bir yerdə idilər. Yaşlı adamlar xatırlayacaqlar. 70-ci illərdə bir istiqlal müharibəsi aparıb, Pakistandan ayrılıb, ayrıca dövlət olublar. Hal-hazır ki, baş nazir Şeyx Hasina əslində çox bir Bangladeş üçün yaxşı olan bir nəslin davamçısıdır. Onun atası indiki hansı ki, heykəllərini uçururlar, muzeylərini dağıdırlar. Baxın, yanlış siyasət nəyə gətirib çıxarır. Əslində, onun atası Bangladeş dövlətçiliyinin həqiqi banisidir. Həmin o Bangladeşin Pakistandan azad edilməsinin Bengalların, onlar milli baxımdan fərqlidirlər, ona görə Pakistandan ayrılırlar, müsəlman olsalar da, o mübarizənin, milli azadlıq hərəkatının lideri olub bu Hasinanın atası və Bangladeşin ilk prezidenti olub, həm də belə bir böyük mübarizə ilə nail olub bunları. Vaxt ilə həbsxanalarda yatıb, qiyamlar qaldırıb, üsyanlara rəhbərlik eləyib, xalqın sevimlisi olub, belə bir adam olub və özü vaxtı ilə terror nəticəsində öldürülüb, ailə üzvləri öldürülüb. Həmin bu Hasina gənc idi o zaman, Almaniyada səfərdə idi bacısı ilə, işçi qaldılar o ailədən. Sonra Hasina gəlib oradakı atasının partiyasına bir müddətdən sonra rəhbərlik elədi. Demokratik seçki ilə, deməli, 96-cı ildə, 1996-cı ildə birinci dəfə baş nazir seçildi. 5 il hökumətdə oldu, sonra yenidən demokratik seçki ilə uduzdu. Yəni, normal seçki prosesi var idi Bangladeşdə. Amma bir müddətdən sonra Hasina yenidən qayıtdı hakimiyyətə. 2009-cu ildə. Bax, bunu niyə danışıram sizə, əziz həmvətənlər? Görün, o qeyri-məhdud hakimiyyət insanları necə məhv edir, onları necə yoldan çıxardır və həmin o hakimiyyət pərəslik gözünü örtmüş insanlar sonradan xalqlarına necə düşmən kəsilirlər. Deməli, 2009-cu ildə gəldi hakimiyyətə, artıq bu dəfə getmək fikri olmadı. Elə bir vəziyyət yaratdı ki, demək, artıq 2014-cü ildə repressiyalar, mediaya nəzarət, avtoritarizm, artıq 2014-cü ildə növbəti seçkidə müxalifət heç seçkiyə getmədi, baykot elədi. Yer gəlmişəm, bu da burada bax, bizim bu qeyri-demokratik seçkiləri, bu seçki şovusunu baykot eləməyimizi başa düşməyən, yaxud da özünü başa düşməyən kimi aparan insanlara bir cavab. Deməli, orada demokratik mexanizm işləyirdi. Hasina özü hakimiyyətə demokratik yolla gəlib getmişdi. Ondan sonra bir də qayıtmışdı. Amma o demokratik seçki mexanizmini sındırıb məhv eləyəndən sonra artıq bir müddətdən sonra ikinci müddət seçkiləri təyin elədi, müxalifət seçkiyə getmədi, o alternativsiz seçkiləri keçirdi 2014-cü ildə. Amma heç onda fikir vermədi ki, müxalifət seçkiləri baykot eləyib yenidən gəldi, oturdu. Amma 2018-ci ildə istədi ki, müxalifət seçkiləri qatılsın, müxalifət seçkiləri qatıldı, yəni bir balaca kosmetik düzəlişlər eləmişdi, amma yenə seçkini saxtalaşdırdı. Bu dəfə də müxalifət bəyan elədi ki, seçki nəticələri tam olaraq saxtalaşdırılıb. Və sonrakı seçkini artıq, deməli, 18-ci il seçkini saxtalaşdırdı, 14-cü il seçkisində müxalifət baykot elədi, 18-ci il seçkisini saxtalaşdırdı, 24-cü ilin yanvarında da artıq müxalifətin əsas elitası həbsdə idi. Sizə bir şey xatırladır. Ona görə 2024-cü ilin yanvarında, bax, İlham Əliyevin keçirdiyi bu prezident seçkisi, dırnaqarası seçki. O seçkidən bir ay əvvəl Hasina da Bangladeşdə seçki keçirmişdi. O seçkində müxalifət baykot eləmişdi. Və cəmi aradan 5-6 ay keçəndən sonra, deməli, Bangladeşdə böyük bir tələbə hərəkatı başlayır. Tələbə hərəkatı nədən başladı? Onu da qısaca sizə izah edeyim. Çünki uzaq ölkədir və çoxunuz maraqlanmamısınız. İndi mən sizə bu barədə məlumat verim, çünki oxşar cəhətlər var. Ümumiyyətlə, əziz həmvətənlər, bunu bilin ki, dünyanın harası olur olsun, avtoritarizm hamısı bir-birinə oxşuyur. Oradakı artıq hakimiyyətə əl qoyuldu, orada korrupsiya başlayır, orada hakimiyyətin uzurpatlığı başlayır, seçki saxtakarlığı başlayır, repressiya başlayır və hamısı bir-birinə oxşuyurlar. İndi deməli, bu tələbələr niyə görə qalxdılar ayağa?
Demək, Hazinanın axı atası, dedim ki, oranın Milli Azadlıq Hərəkatının rəhbəri idi. O, İstiqlal Savaşının rəhbəri idi. Və onun partiyası da o savaşı aparan insanlar idi. Xüsusi qanun qəbul etmişlər ki, dövlət qulluğunun 30%-i ancaq həmin o vaxtı ilə İstiqlal Savaşında iştirak edənlərin törəmələrinə verilsin. Yəni, özlərinə bir imtiyaz ayırmışlar. Yaxşı, başa düşdük, vaxtı ilə deməli, savaşmışsınız. Bangladeşin müstəqilliyi uğrunda mübarizədə iştirak eləmişsiniz, amma bunun imtiyazı nə qədər davam edəcək ki, 50 ildən çox vaxt keçib. Hələ də öz ailələri üçün imtiyaz saxlayırdılar, üçdə bir dövlət qulluğunun. Amma təbii ki, Azərbaycanlıları bu təəccübləndirmir, çünki Azərbaycanda indi hakimiyyətdə olanlar nə istiqlal üçün savaşmayıblar, nə dövlət qurmayıblar, amma dövlət qulluğunun da 100%-ni zəbt ediblər, 30%-ni yox. Ona görə də mən başa düşürəm ki, sizi bundan təəccübləndirmək olmaz. Amma bu Bangladeşli tələbələri təəccübləndirirdi. Onlar bu ədalətsizliklə barışmaq istəmirdilər ki, necə yəni biz də oxuyuruq, filan kəs də oxuyur. Biz eyni yerdə oxuyuruq. Bəlkə mən ondan yaxşı oxuyuram. Amma onun babası, atası da yox. Babası filan savaşda iştirak edib deyə onu dövlət qulluğuna alırlar. Məni yox. Buna görə böyük bir tələbə hərəkatı başlandı. Və tələbə hərəkatı, niyə tələbə hərəkatı, niyə müxalifətin etirazları yox? Çünki müxalifəti darmadağın eləmişdi. Müxalifət liderlərində həbs eləmişdi Hazinə və elə bilirdi ki, onun hakimiyyətində artıq heç bir təhdid yoxdur. Artıq, deməli, dördüncü dəfə özünü seçdirib, dördüncü də deyil əslində, bu hesabla olsa beşinci dəfədir. Amma arada fasilə olub birinci dəfəsindən, ona görə dördüncü dəfə ardıcıl baş nazir seçilirdi, saxta seçki ilə, müxalifətin baykot elədiyi seçki ilə. Tələbə hərəkatı başlayanda, deməli, həmin bu qadın, baş nazir, möhkəm, deməli, komanda verdi, əmr verdi ki, sərt olun. Sərt olun, polislər də qəddarlıqla tələbə hərəkatına divan tutdular. Yüzlərlə gənc tələbə öldürüldü. Onlar da qayıtdılar, demək, bu taxtalar götürdülər əllərinə, taxta dəyənəklərlə polislərə qarşı əks tədbir gördülər. Onlarla polis də öldürüldü. Və beləliklə, situasiya nəzarətdən çıxdı. Və insanlar gördülər ki, onların tələbə kimdir? Onların valideynləri var, onların qohumları var. Millətin gəncləridir də. Başqa gənclər də qoşuldular bu tələbə hərəkatına. Təkcə tələbələr yox, artıq gənclər qoşuldu. Gənclərin ardınca bütün hamı qoşuldu. Böyük bir xalq hərəkatı yarandı. Və onlar bir neçə gün bundan qabaq, artıq bilirsiniz, mən də səhifəmdə paylaşmışdım, böyük bir hücum başlatdılar. Ötən bazar, axırıncı bazar günü, demək, baş nazirin rezidensiyasına. Ağır savaş getdi. Demək, polis rezin güllələrdən, plastik güllələrdən istifadə edir, göz qamaşdırıcı qazdan istifadə edir, tələbələr də ağac dəyənəklərlə. Savaşdılar, bir gündə təsəvvür edin, o qədər qəddar idi ki, bu Hazinə. Vur komandasını vermişdi və polis də 100-ə qədər adam öldürmüşdü. 13 nəfərdə polis ölmüşdü. Amma o el gücü, sel gücü də axı. O sel gücünün qabağını almaq mümkün olmadı və həmin o insanlar baxmadılar qana, baxmadılar ölümə, hücum çəkdilər baş nazirin rezidensiyasına, onun ofisinə. Və o da yanında işini bilirdi, yanında helikopter saxlamışdı, mindi vertolyota, çıxdı getdi Hindistana, qaçdı. Qaçdı həmin o hiddətlənmiş xalq hücum çəkdi Daxili İşlər Nazirinin evinə, onu dağıtdılar. Oradan hücum çəkdilər bütün deməli bu oligarxiyanın. Evlərini, mülklərini dağıtdılar. Bax, sosial şəbəkələrdə böyük bir otelin yandırılmasının videosu paylaşılıb. O da onların Avami Liqa, Xalqın Liqası mənasında partiyaları vardı da, onların o iqtidar partiyası. O partiyanın rəhbərliyində olan oligarxlarım idi. Yəni, orada da oligarxiya yaranmışdı artıq. Hakim partiyanın rəhbərliyi, Hazinanın ətrafı, nazirlər, hakim partiyadakı rəhbərlər hər biri olmuşdu oligarx. Otelləri, zavodlar, böyük deməli obyektlər, banklar onlara məxsus idi. Müxalifəti represiya edirdilər, mətbuatı məhv edirdilər. Deməli, Azərbaycanla media azadlığı baxımından qonşudur Bangladeş. Biz onlarla qonşuyuq, media azadlığı baxımından. Və siyasi hüquqlar da dediyim kimi, seçkini faktiki bir institut kimi ləğv eləmişdi. Amma xalq hiddətləndi, xalqı durdurmaq mümkün olmadı və neçə gündür Hazinanın hökumətinə qarşı, oranın o iqtidar partiyasına qarşı linç etmələr davam edir. Hələ də heç kim onları durdura bilmir cəmaatı. Bilirsiniz, çox belə xoşa gəlməz bir situasiya yaranıb. Mən əlbəttə ki, belə zorakı inqilabların əleyhinəyəm. Böyük dağıntı, xaos deməkdir. Amma bunu hər kəs anlamalıdır ki, xalqları
çıxılmaz vəziyyətə qoyanda başqa alternativ qalmır da. İndi sizin sualınızda vardı ki, demək, Bangladeşdə nə baş verir? Bangladeşdə inqilab olub. İnqilab olub, məxməri filan olmadan, birbaşa inqilab olub. Əzilmiş, hüquqları əlindən alınmış, iş imkanı, seçib-seçilmək imkanı, azadlıqları əlindən alınmış, aclığa, yoxsulluğa məhkum edilmiş, oliqarxiyanın, korrupsiyonerlərin ayaqları altında əzilən insanlar üsyana qalxıblar. Və onların çiyinlərinin üzərində özünü hökmdar elan edənləri 21-ci əsrin krallarını salıblar ayaqlarının altına. 60 nəfər oliqarx linç ediblər o gündən bəri. Qaça bilənlər tez qaçıblar. Qaça bilməyənlərin deməli evlərini dağıdırlar, obyektlərini dağıdırlar, zavodlarını dağıdırlar, özlərini öldürürlər. Belə bir linç gedir həmin o oliqarxiya qarşı, hazinanın ətrafına qarşı. Hələ də bugün böyük bir qaçış var. Hindistan vasitəsilə qaçırlar, əllərinə nə düşürsə onun vasitəsilə qaçırlar. Hələ də xalqın əlindən bu oliqarxiyanı ala bilmirlər. Niyə görə bu vəziyyət yarandı, əziz həmvətənlər? Axı, Bangladeşdə demokratiya var idi. Axı, həmin demokratiya hazinəni iki dəfə hakimiyyətə gətirdi. Əvvəl 96-cı ildə gəldi, o 5 il oturdu, sonra seçki uzanda getdi, normal adam kimi. İkinci dəfə bir də gəldi həmin demokratiyanın vasitəsilə. Amma sonra getmək fikrinə düşmədi. Yox, mən burada qalacam, ölüncə hakimiyyətdə qalacam. Oğullarını gətirdi siyasətə, onları oliqarx elədi, onları öz aləmində yetişdirirdi varis kimi. Baxın, bu daimi hakimiyyət hissi, hakimiyyətdən əl çəkə bilməmək, hakimiyyətdən 5 əlinə yapışıb vəzifəvərəsi olmaq nələrə gətirib çıxardır? Və buradan biz hamımız başa düşməliyik bunu, Azərbaycan hakimiyyəti üç növbədə başa düşməlidir ki, xalqlara özünü ifadə üçün bütün imkanlar tıxananda xalqlar bax belə yolları seçirlər, zorakı yolları seçirlər. Baxın, məxməri inqilabların, seçkilərdəki məqlubiyyətlərin alternativi əbədi hakimiyyət deyil. Bunu Azərbaycan hakimiyyəti yaxşı-yaxşı başa düşməlidir. Deməli, onlar baxırlar hansı ölkələrdə ya məxməri inqilab yolu ilə, məsələn, Gürcüstanda 2003-cü ildə olduğu kimi də, ya Ermənistanda 2018-ci ildə olduğu kimi, yaxud da seçki yolu ilə, normal, heç bir inqilabsız filansız, heç məxmərisizsə, sadəcə normal seçki keçirdir, uduzur adam hakimiyyətdən gedir. İndi bunlar Azərbaycan hakimiyyəti belə başa düşür ki, əgər sən o seçkini əzib məhv edirsənsə o mexanizmi, o seçki sistemini məhv eləmisənsə, rəqiblərini məhv eləmisənsə, deməli, əbədi hakimiyyətdə qala bilərsən. Amma neçənci dəfədir bizim gözümüzün qabağında görürük ki, bütün demokratik vasitələr tükənəndə xalqlar çıxır səhniyə. Artıq ona heç kim qalib gələ bilmir. Baxın, çox uzaq müddət deyil. Misirdəki, Tunisdəki inqilablar yadınızdadır. Misirin ən güclü təhlükəsizlik sistemi vardı bütün bu avtoritar rejimlərin arasında. Dövlət özü də böyüydü və çox böyük təhlükəsizlik sistemi vardı. 1 milyona qədər silahlı qüvvəsi vardı. Polisə, xüsusi xidmətə cəlb olunmuş. Ordun demirəm mən. Nə oldu? Hiddətlənmiş xalqın qarşısında Hüsnü Mübarəki qoruya bildilər. Tunisdə o inqilab özünü yandıran göyərti satanın həyatına görə başlandı. O əslində, necə deyərlər, spiçka idi də, o alovun başlanğısı idi. O alov ondan başlandı. Əslində, xalq yığılmışdı boğaza. Nədənsə başlayacaqdı. Başqa ölkələrdə hamısını mən sadalamayım və axırıncı o sırada baş verən həmin bax bu Bangladeşdəki inqilabdır. Faktiki bu Ərəb baharının 10 ildən sonra Uzaq Asiyada davamıdır. Yenə də müsəlman ölkəsi, yenə də avtoritarizm, yenə də hakimiyyət pərəstliyi, yenə də korrupsiya, yenə də hakimiyyətdən 5 əllə yapışmaq, yenə də ailə hakimiyyəti bərqərar eləmək və sonu inqilab. İnsan neçə dəfə bir hadisəni təkrar-təkrar görməlidir ki, nəhayət ibrət dərsi götürsün. Eyni baxdığın filmə neçə dəfə baxıb fərqli nəticə olacağını düşünə bilərsən. Axı, bu çox açıq bir düsturdur. Xalqların bütün vasitələri əlindən alınanda o zaman xalqlar bildikləri yola əl atırlar. Yəni, əslində orada bir yol da yoxdur. Çarəsiz insanlar ən sonda həmin o üsyanlara əl atırlar. Çarəsiz insanlar. Baxın, öz aləmində hər şey təhlilləmişdi həsinə. Rəqiblərini məhv eləmişdi, medianı məhv eləmişdi, seçki sistemini tam özünə tabi eləmişdi və öz aləmində hakimiyyətini qarantiyalamışdı. Və yenicə güya xalqdan mandat almışdı. Baxın, saxta seçicilərin verdiyi mandatın da nə qədər saxta və kövrək olduğu çıxır ortalığa. Normal seçkidə seçilmiş adamı
6 aydan sonra belə böyük bir inqilabla yola salmazlar ki, onun haşmətdən qovulmağını ümummilli bayram eləməzlər ki, əgər o cəmi 6 ay bundan qabaq xalqdan mandat alsaydı, onun haşmətdən qovulmasını xalq böyük bir milli bayram kimi qeyd edərdi, onun bütün əsabələrinin, ətrafının linç edilməsi günlərlə davam edərdi, deməli ki, seçki olmuyor. Seçki olmadığına görə heç bir legitimliyi olmuyor. Legitimliyi olmadığına görə heç bir xalq dəstəyi də olmuyor. Bax, budur. Həmin bax bu bizim gözümüzün qabağında Bangladeşdə baş vermiş növbəti inqilabdan çıxan nəticələr. Ona görə də avtoritar rejimlər bunu başa düşməlidir. İlk növbədə bizim dərdimiz Azərbaycanla bağlıdır, əlbəttə ki. Başqaları da başa düşsə nə yaxşı. Amma bizim dərdimiz Azərbaycanla bağlıdır. Azərbaycan hakimiyyəti başa düşməlidir. Müxalifəti məhv eləmək çıxış yolu deyil. Seçki sistemini ləğv eləmək çıxış yolu deyil. Bütün İctimai institutları, medianı məhv eləmək çıxış yolu deyil. Bunların heç biri əbədi hakimiyyət təminatı vermir. Xalqı o son çarəyə əl atmağa məcbur qoymaq lazım deyil. Əksinə, imkan vermək lazımdır ki, demokratik proses işləsin ki, hakimiyyətdən də uzaqlaşdırılmaq seçki yolu ilə olsun. Daha hazinə kimi olmasın. Ona görə də hesab edirəm ki, biz əlbəttə ki, belə hadisələrdən ciddi ibrət götürməliyik. Bir məsələyə də toxunum. Deməli, biz bu sir deyil. Mən bunu açıq demək istəyirəm. Dünyanın harasında bir avtoritar xalqına düşmən kəsilmiş, hakimiyyətə əl qoymuş, seçkini ləğv eləmiş, xalqın sərvətini oğurlayan bir avtoritar lider xalq tərəfindən qovulursa, biz buna sevinirik. Və dərhal o hökumətə intellektual yaltaqlıq eləyənlər, dərhal özlərini atırlar ortalığa. Bu dəfə çıxmayıblar ortalığa. İnsaf xatirinə deyim ki, bu dəfə hələlik bunu eləyən olmuyor. Amma qabaqlamaq istəyirəm ki, heç bu fikrə də düşməsinlər. Yaxşı, siz niyə görə sevinirsiniz dünyanın o başında bir diktatorun hakimiyyətdən getməsinə? Gözlüyün elə bu saat sabah da Azərbaycan üçün olacaq bu. Yaxşı, bizim mövqeyimiz aydındır. Biz hər yerdə xalqdan yanayıq. Biz hər yerdə ədalətdən yanayıq. Biz hər yerdə istismarçıların əleyhinəyik. Xalqların haqqını, hüququnu, sərvətini əlindən alanların cəzalanmağını istəyirik. Hakimiyyətdən getmələrini istəyirik. Xalqların yanındayıq. Bəs bunu bizə irad tutanlar siz kimin yanındasınız? O xalqlara zülm eləyənlərin yanında. Təkcə Azərbaycandakı qeyri-demokratik rejimə malatçı olmağınız bəs eləmədi. İndi bütün avtoritar rejimlərin hamısının malatçısı olacaqsınız ki, bizi deməli hətta bu demək dünyanın o başında olan avtoritar rejimlərin yıxılmağını, sevinməyi də bizə çox görəsiniz. Ona görə də burada da hər kəs bunu bilməlidir. Bəli, Azərbaycan xalqı Venezuela'da da bu baş verəndə, nə bilim, Ərəb dünyasında da, Belarusda da, Qırğızistanda da, hətta Ermənistanda da, Bangladeşdə də, dünyanın arasında xalqlar öz avtoritar liderlərinə qalib gəlirsə, Azərbaycan xalqı həmişə rəğbəti xalqın yanında olur. Zalimin, zülmün yanında olmur və mən buna görə xalqımızdan çox razıyam. Xalqımız ədalətlidir, dünyanın heç bir nöqtəsindəki zalimi, zülümkarı sevmir. Ədalətdən yanadı, xalqların mübarizəsindən yanadı, mübarizə aparıb qalib gələn hər bir xalqın qələbəsini öz qələbəsi sayır.